Raymond Art Floristika və Design Studiyasına xoş gəlmisiniz. Canlı çiçəklərlə rəsmi və qeyri-rəsmi tədbirlərinizin dekorativ tərtibatı. İnteriyer layihələndirmə və interiyer dekor. Eksteriyer layihələndirmə. Fasad və eyvallarda aranjereyalar. Landşaft layihələndirmə. Parkların, həyətyanı evlərin yaşıllaşdırma işləri. Aeroqrafiya. Gecə və gündüz görüntülü 3D rəsimlər. Biz hətta Türkiyə, İtaliya, Fransa, Hollandiya, İngiltərə, Almaniyada da layihələr həyata keçirmişik. Başlıca məqsədimiz sizə yüksək əhval-ruhiyyə bəxş etməkdir. Raymond Art. Daxili gözəlliyi hiss edin.